Tam düşün. Aziz kardeşler, aziz kəsçilərimiz, həmvətənlərimiz, canımız, ciyərimiz, bizim Rəşadət qardaşımız 10 il bizimlə bir sinifdə oxuyub, 10 il bizimlə o uşaqlıq devirlərimizi keçirmişik. Onun gözəl bir igid qəhrəman oğul olduğunu hər birimiz sinif yoldaşı olaraq duymuşduq, bilirdik. Allah'a min şükürlər olsun ki, onun nəşi tapıldı. Bugün kəndimizə, elimizə, obamıza gətirildi və bugünkü gün Rəşadət qardaşımızı son mənzilə yola salırıq. Hər birimiz həm kədərlənirik, həm sevinirik. Kədərlənirik ona görə ki, 30 ildən, 32 ildən çox biz həsrətində olduğumuz Rəşadət qardaşımız, dəyərli qardaşımız bu günləri kəndimizdədir, artıq bizim yanımızdadır. Amma kədərlənirik də ona görə ki, bu gün onu son mənzilə yola salırıq. Məkanın cənnət olsun, qardaş. Sənin kimi digər qardaşlarımız var, bizim sinifimiz 6 dənə şəhid vermişdi. 6 dənə şəhidimizin 3 dənəsi itkin düşmüşdü, 3 nəfəri. Onlardan Rəşadət qardaşımız tapıldı. Ziya qardaşımızla Meyti qardaşımız hələ də axtarışları davam edir. Allah şəhid analarımıza, ölənlərə rəhmət eləsin, qalanlara can sağlığı versin. Biz əminik ki, ölkəmizin möhtərəm prezidenti sayəsində o digər şəhidlərimizin də nəşi tapılacaq. Rəşadətin bu kəndə gəlməsini onun arxasında digər qardaşlarını da gətirəcək inşallah. Allah bu dəyərli qardaşımıza qəriq rəhmət eləsin, məkanın cənnət olsun. Qardaşım, sən hər zaman bizim qəlbimizdə olmuşsan, illərdir qəlbimizdə yaşayırsan, yaşayacaqsan da. Allah sənə qəni-qəni rəhmət eləsin, məkanın cənnət olsun, cənnətdəki şəhid qardaşlarımıza bizim salamımız olsun. Vatan etcəm. Yani biraz heyecanlıyım, ona göre üzülür sayın ezberden diyebilmeyeceğim. Benim 3 tane sinif yoldaşım. Yani 6 şehitli, 3'ü itkindir. Ben her 3 itkinin analarına ait şiir yazmışam. O analara kısmet olmadı. Ben istiyorum Süyatel anamız inşallah. Ziyanın ya şart xəbərini, valla bu da şart xəbərdir, heç kim qınamasın. Hər hansı bir xəbərini alsın. Təsirdə o analar görmədi, istəyərdim o analar da görsün. Yəni hər 3 Keçir orada, deyir, keçir orada. düşmüş sinif yoldaşlarımın anaları var. Əsir anaları var, şəhid anaları var. İllərdir yol gözləyən itkin anaları var. Gözləri hey axtarır, sağı, solu, hər yanı. Axı ağrıdır onu, canından ayrılan canı. Əsir itkin analarının gözləri yollarda qalar. Qulaqlarında hər an qapının zəngində qalar. Hər qapının zənginə ürəyi ovcunda qaçar. Titrək əlləri ilə tezcə qapını açar. Gecələri dua edər balam qayıtsın deyə. Əgər sağ deyilsə nəşi tapılsın deyə. Bax belə dua edər itkin. Özünə alın. Davam edin. Əsir anaları bir gecədə ağardar çatındakı qaraları. Bayramlarda buruqdur, balası yoxdur deyə. Əgər yerini bilsə gedər, getdiyi yerə. Ad gününü qeyd edər yanında olmasa da. Öz-özünə deyinə, barı bir məzarı olsa da. Hər yadıma düşəndə məzarına gedərəm. Tanrım balası gəldi, sən də gəl deyərəm. Məzarına sarılaram, ağlaram. Sinəmi sinə daşına qoyub, bir doyunca qoxlarım. Sinəmi sinə daşına qoyub, bir doyunca qoxlarım. Üzür istəyirəm. Əziz elim, obam, gözəl Daşkəndim. Bugün hər biriniz mənim sinif yoldaşım, mənim qohumum, elim, obamın adamları, bu əziyyət çəkib gələn hər bir insana mən öz
Piriyevlər adından, sinif yoldaşlarım adından təşəkkür edirəm. Azərbaycan Respublikasının heç bir məktəbində bir sinifdən 6 şəhid yoxdur. Bu 6 şəhid bizim sinifdədir. Bunun 3'ü itkindir, 3'ü dəfn olunubdur. Piriyev Rəşadət də bugün elimiz, obamızın elimizin, obamızın iştirakı ilə dəfn olunur. Möhtərəm prezidentimizə biz təşəkkür edirik. Başda olan vəzifəli şəxslərdən ki, buna köməklik eləyənlərə, hər bir əziyyəti çəkənlərə ayrı-ayrılıqda təşəkkür edirəm. Gün o gün olsun, o birisi sinif yoldaşlarımız. Mehdidir, Ziyadır, Mahmuddur. Bunlar da tapılsın. Biz fəxr edirik. Mən dönə-dönə gələn insanlara təşəkkür edirəm ki, burada belə təmtəraqlı, belə nətər deyim, elə bir onun soyadı, nişanı daha cəmaha. Hər birinizin ayaqlarınıza qurban olun. Allah səbir versin. Fəxr edirəm mən Rəşadətlə. Allah rəhmət eylesin. Yeri cənnət olsun. İmam Həsən İmam Hüseyin. Laliha buyur sen de. Geç ona. Biz Rəşadətin sinif yoldaşları olaraq hamımız Rəşadətin timsalında olan bütün şəhidlərimizə Allah rəhmət eləsin deyirik. Onlar öz canları, öz qanları hesabına Azərbaycanın işğal altında olan torpaqlarını işğaldan azad etdilər və Azərbaycanın ərazi bütövlüyünü tam bərpa etdilər. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə, veteranlarımıza can sağlığı versin. Şəhidlər ölməz, vətən bölünməz. Sağ olun. İnşallah. İnşallah Rəşadət qardaşımızın əri yüngül olur, bura gəlişi yüngül olur. Ziyan da götürür. İnşallah.